Bugün Rusiya qoşunlarının Azərbaycandan çıxarılmasının 26-cı il dönümüdür. 1992-ci il 15 mayda Daşkənddə keçmiş SSR respublikalarından qoşunların çıxarılması, nə qədər silahın həmin respublikalarda qalması haqqında hər bir ölkə ilə müqavilələr imzalanıb. 1993-cü il mayın 25-də isə 104-cü diviziyanın Azərbaycan ərazisini tərk etməsi ilə Rusiya qoşunları bütünlükdə ölkədən çıxarıldı. Qoşunların Azərbaycandan çıxarılması zamanı isə müəyyən problemlər yarandı. Bəzi məsələlərə razılığa gələ bilmirdik. Hansı texnikaların Azərbaycanda saxlanması, hansının çıxarılması. Biz istəyirdik ki, ən müasirləri qalsın. Onlar da istəyirdi ki, ən müasirlərini aparsınlar, ən yenilərini aparsınlar, təzələrini aparsınlar. Bunun üstündə müəyyən nüanslar, problemlər yaranırdı, konfliktlər yaranırdı. Daha mənim özümün başıma belə bir hadisə gəlmişdi ki, həmin dövrdə mən keçmiş SSR qoşunlarında xidmət edirdim, sərhəd qoşunlarında. Bir okean sisteması var idi, bu çox bağlı bir sistemadı, dövlət sərhədi qorunmasında istifadə olunurdu. O texnikanın çıxarılanda mən çox narazılığımı bildirdim, həmə bölgü başlamamışdı, amma əvvəldən onu aparmaq istəyirdilər. Məcburiyyət qarşısına qaldım, avtomatdan mən atəş açdım, maşının təkərlərini güllələdim və həmin dövrdə sərhəd qoşunları komandanı general-mayor Allahverdiyev var idi. Allahverdiyevə məruz elədim ki, bəs baxı, bu hələ proses başlamayıb, bunları aparmaq istəyirlər. Təbii, yerli orqanlar, müəyyən strukturlar proseslərə təsir etməyə cəhdlər göstərdilər, qarşısını aldılar. Amma həmin dövrdə mənim özümə də keçmiş təzyiqlər çox oldu ki, siz nə üçün bu proseslərə təsir eləmək istəyirsiniz və s. Deyirdim, siz gedirsiniz, amma mən qalıram, mən Azərbaycan sərhədlərində xidmət eləyəcəyəm, burada çalışacağım, bəs mən hansı texnika ilə sərhədi qorumalıyam? Belə suallar, problemlər meydana çıxırdı, təbii bunun qarşısını alırdıq. Rusiya qoşunları ölkə ərazisindən çıxarıldıqdan sonra yeni ordunun formalaşmasına başlanılır. Qısa zaman ərzində ölkənin sərhədləri boyunca Azərbaycan əsgərləri xidmət aparmağa başlayır. Uzun müddət keçmişdə xidmət eləmiş zabitləri, əskərləri dəvət etdik. Onların köməyindən maksimum istifadə elədik ki, sərhəd qoşunları yarana bilsin, milli ordu yarana bilsin və onlar da mümkün imkanlarından xidmətə cəlb etdilər. 7 il, 8 il əskərlərimiz, 6 il xidmət eləyən əskərlərimiz belə oldular və bugün də onun nümunəsini biz görürük ki, Azərbaycan profesional orduya malikdir, profesional sərhəd qoşunlarına malikdir və onlar da bu günləri Azərbaycanın milli təhlükəsizliyini, sərhəd təhlükəsizliyini, dövlət və hərbi təhlükəsizliyini təmin edirlər. Biz bundan fəxr edirik və onlara xidmətlərində də müvəffəqiyyətlər, daha da güclü orduya malik olmalarını, yüksək mənəvi-psixoloji duruma malik olmalarını, döyüş hazırlığına malik olmalarını arzuluyorum. Keçmiş SSR zamanı Azərbaycanda yerləşdirilən tərkibində 4 motatıcı, 1 hava desant diviziyası və 5 hərbi aerodrom olan 4-cü ordu 1993-cü il mayın 25-də ölkədən çıxarılıb.